Bakıda beynəlxalq neft samiti keçirilir. Samit SOCAR-ın dəstəyi ilə Argus Beynəlxalq Qiymət Agentliyi tərəfindən təşkil edilib. Tədbirin açılışında çıxış edən SOCAR-ın prezidenti Rövnək Abdullayev bildirib ki, Azərbaycan dünyada enerji resurslarının etibarlı tədarükçüsü kimi tanınır. Samit Xəzər regionunda əsas görüşlərdən biri sayılır və beynəlxalq neft nəqliyyat ticarət şirkətlərinin, habelə nazirliklərin 250-dən çox rəhbər şəxsini bir araya gətirib. Sonra çıxış edən energetika nazirinin müavini Natiq Abbasov, BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov və digər çıxış edənlər həyata keçirilən iri miqyaslı layihələrdən danışdılar. İki gün davam edəcək samitin sessiyalarında Xəzər regionunun neft məhsulları bazarı, Xəzər regionunda neft ixracın perspektiv istiqamətləri, Xəzər regionu ölkələrində neft və neft məhsulları bazarlarının inkişaf dinamikası, Xəzər regionunun nəqliyyat logistika infrastrukturu, Azərbaycanda dəmir yol daşımalarının inkişaf meyilləri, qitələr arası dəmir yol dəhlizləri Xəzər regionunda yeni imkanları, Xəzər regionunda maye yüklərin dəmir yol ilə daşınması kimi mövzular müzakirə ediləcək. Həmçinin samitdə Azərbaycanın nəqliyyat infrastrukturunun vəziyyəti və inkişaf perspektivləri, Xəzər regionunda neft emalı, Xəzər regionunda mini neft arıma zavodlarının cari vəziyyəti və inkişaf perspektivləri, Xəzər regionunda dəniz daşımaları Azərbaycanın Xəzər Dəniz Gəmiçiliyi İdarəsinin neft və neft məhsullarını nəql etmə potensialı, Azərbaycanın kimya sənayesi, istehsal, daşıma, satış, həm hüdud dövlətlərinin neft kimya bazarı, Xəzər regionunun qaz nəql etmə layihələri, Xəzər regionunun qaz dəhlizlərinin inkişafı, Cənub qaz dəhlizi və digər mövzularda müzakirələr aparılacaq. Xəyalə Məmmədova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.